bütün Qafqazın Şeyxi Hacı Alaşür Paşazadə və Azərbaycanda olan dini icmanın nümayəndələri, dini konvensiyanın rəhbərləri Ağdamda səfərdədilər və Ağdamda səfər öncəsi onlar Bərdədə oldular və Bərdədə də Şəhidlər Xiyabanı ziyarət etdilər. Hal-hazırda isə Ağdamda biraz öncə tür imarət ziyarət olundu. İmarətdən sonra isə Hacı Alaşür Paşazadə və Azərbaycanda olan digər dini icmanın nümayəndələri, dini konvensiya rəhbərləri Ağdamda yerləşən Şəhidlər Xiyabanına gəliblər və Şəhidlər Xiyabanında Milli Qəhrəman Allahverdi Bağırov və digər Azərbaycanın ərazi bütövlüyü uğrunda şəhid olan qəhrəmanlarımızın məzarlarını ziyarət etdilər, ora gül dəstələrə qoydular, dualar oxudular. Bundan sonra isə dini konvensiya rəhbərləri və Hacı Allahşükür Paşazadə Ağdamdakı Cümə Məscidində olacaqlar və Cümə Məscidində namaz qılınacaq və o cümlədən şəhidlərin ruhuna dualar oxunacaq.